Salam əziz izləyicilər, mən Ağabərlilə Əli Həsədin. Bu gün sizə ağırlıq qüvvəsi dərsinə 7-ci sinif fizika kitabından ağırlıq qüvvəsi dərsinə izah eləyəcəm. Dərslərimiz e.derslik.net.az ed. saytında yerləşdirilmiş fizika kitabının elektron versiyasına izah olunur. Siz də əgər, yəni kitabınız yoxdusa, daxil olubu, bu saytdan kitabın elektron versiyasını əldə edə bilərsiniz. Hər dərs videomuzda olduğu kimi, bu videoda da Bir şəhidimiz haqqında danışacağıq. Şəhidimiz Kazımov Rusif Yusif oğlu Şuşa, Şuşa uğrunda gedən döyüşlərdə şəhid olub. Allah ona rəhmət eləyir. Və e, heç unutmamalıyıq ki, biz şəhidlərimiz orada döyüşüb bizim bizə görə öz canlarını keçirdilər. Deyə biz hal-hazırda evlərimizdə rahat həyatlaşıb, təhsilimizlə, işimizlə, həyatımızla rahat məşğul ola bilərik. Ona görə hər gün şəhidlərimizi yad etməliyik, onlara minnətdar olduğumuzu unutmamalıyıq. Keçək indi isə dərsimizə. Görək ağırlıq qüvvəsi nədir? Ümumiyyətlə ağırlıq qüvvəsini bilmək üçün biz normal həyatdan misallar çəkəcəyik. Məsələn, siz əlinizdən nə isə, hansısa bir, nə bilim, daş, pozan, qələm yerə buraxsaz, bu düşəcək yerə. Yəni bizə maraqlıdır ki, bu niyə yerə düşür, göyə getmir? Və bunun səbəbini əvvəlki dərslərdə cazibə qüvvəsini öyrənəndə bir hissəsini izah etmişdik. İndi gəldik ikinci hissəsinə. Ümumiyyətlə ağırlıq qüvvəsi nədir? Yəni Niyə bir cisim digərindən ağırdır? Bunun səbəbi olmalı. Düzdür, bunun kütlələndə əlaqəsi var. Təbii ki, kütləsi çox olanın kütləsi az olandan daha çox ağır olduğu. Amma niyə ağırdır? Yəni niyə bu kütləsi çox olan daha ağır sayılır? Çünki kütləsi çox olan yer tərəfindən daha çox cəlb olunur. Gəlin əvvəlcə bunun terminlərlə izahına baxaq, sonra mən sizə bunu adi sözlərlə izah edəcəm. Aha, çeşiti növbəti səhifəmizdə. Əvvəlcə deməli Əlinizdən tutaq ki, bir cismi yerə buraxırsınız. Məsələn, binanın başındasınız tutaq ki. İndi bu videodan sonra binanın başına çıxmayacağınızdan əminəm. Sadəcə ümumilikdə təxəyyül edin, yəni təsvir eləyin ki, binanın başındasınız və əlinizdən bir qələmi və yaxud da bir pozanı yerə buraxırsınız. Bax bu pozanın hərəkəti necə hərəkətdir? Bu pozan sərbəst düşürə. Yəni ona heç kəs itələmir ki, göydən yerə. O əlinizdən buraxdınız, başlayır sərbəst yerə düşməyə. Sərbəst düşən zaman hansı proses baş verir? 1-ci Bunun trayektoriyası düz xəttdir. Yəni bunu düz buraxmısınızsa, dübbə düz gələ başa düşəcək. Yəni yolda bu heç o, belə belə belə, belə hərəkət edənməz ki, əgər havada yəni külək filan başqa bir maneə yoxdursa, bu dübbə düz düşəcək. Yəni sərbəst düşən cismin əsas xassələrindən biri nədir? Trayektoriyası. Yəni trayektoriya ilk dərslərdə öyrənmişdik. Bunun göydə cızdığı o xəttdir. Trayektoriya isə düz xəttlidir. Yəni bu düz xətt boyunca necə buraxılıbsa elə də düşəcək. Sürəti yer sətinə yaxınlaşdıqca artırır. Yəni bu əlinizdən buraxan anda zəif sürətlə idi. Amma getdikcə gəlib yerə yaxınlaşır və yerə yaxınlaşdıqca da onun sürəti artır. Məsələn bir var. Məsələn telefon əlinizdən yerə düşür, əlinizdən yerə düşür. Tutaq ki, deyirəm 1 metr yarımdan yerə düşdü. Bu zaman telefon qırılmaya bilər. Amma bir də var ki, telefon hardan yerə düşür? Binanın başından yerə düşür. Niyə axı ikisində də eyni yerə düşür, ikisində də eyni bərk yerə düşür? Niyə birində qırılır, birində qırılmır? Çünki birində sürətlə gəlir dəyir, digərində sürətsiz. Və necə olur ki, biz ikisini də əlimizdən sadəcə buraxırıq. Birinin sürəti çox olur, birinin sürəti az olur. Çünki hündürlük nə qədər çox olsa, axı biz bilirik, cisim yerə yaxınlaşdıcaq onun sürəti artır. İkinci qayda ki var, yaxınlaşdıqca sürət artır. Həmin o cismin sürəti artdıqca, hündürlük də çox olduqca daha çox sürətlə gələcək. Deməli, ikinci cismin ikinci e, bəndi həqiqətən təsdiqlədik. Cismin sürəti yer səthinə yaxınlaşdıqca artır. Nə qədər hündürdən atsaz, o qədər sürətlə gəlib düşəcək yerə. Hərəkətində öz-özünə geri qayıtma yoxdur. Yəni bu telefonu buraxdınızsa göydən yerə, gəlib o yerə dəyib təzədən geri qayıtmayacaq ki. Yəni o Yerə dəymə məsələsi deyilə. Yəni o belə deyir, yolda geri qayıda bilərsiz. O yerə dəyib bir az göyə qalxmasının səbəbinin elastiklik dərsinə keçəcəyik biz ayrı məsələ. Amma bir dəfə ki siz bunu əlinizdən yerə buraxmısınız, bu yerə çatmışdan yolda geri qayıda bilərsiz təzədən əlinizə. Elə bir şey mümkün deyil. Yəni hərəkətində öz-özünə geri qayıtma yoxdur. Heç vaxt öz-özünə yolda geri qayıda bilməz. Mütləq harasa dəyər ki, elastikli qüvvəsi plan yaranar ki, o göyə qalxsın məsəl. Yəni hərəkətini öz-özünə geri qaytma yoxdur. Üç dənə əsas bənd oldu. Sərbəst düşən cismin əsas hallı nədir? Traektoriyası düz xəttli, yer sətinə yaxınlaşdırır, sürəti artır, hərəkətində öz-özünə geri qayıtma yoxdur. Yaxşı, bəs bu ağırlıq qüvvəsi nədir? Cismin yer tərəfindən cazib olunduğu qüvvə ağırlıq qüvvəsidir. Bitdi. Deməli, bizi də yer cəzb eləyir, düzdür? Hamını yer cəzb eləyir. Deməli, bizim hər birimizin ağırlıq qüvvəsi fərqlidir. Ağırlıq qüvvə qüvvə ilə işarə olunur F ilə vektorial kəmiyyətdə və bunun indeksinə bir dənə ayağına deyək də bir ağ yazacağıq. Yəni F ağırlıq qüvvəsi. Olacaq F elastikli qüvvəsi F L yazacağıq. Nə yəni hansı qüvvətə ayağına yazırıq ki bilə. Ağırlıq qüvvəsini tapmaq üçün F bərabərdir m kütlə vurulsun j. Bax bu j sərbəst düşmə təcilidir. Yaddınızda saxlayın. J ağırlıq A qüvvəsini cismə veriləy, sərbəst düşmə təcilidir və önəmli hissədir bu. Deməli F ağırlıq bərabərdir kütlə vurulsun sərbəst düşmə təcilidir J. Deməli M nə oldu? M kütlə, J də oldu sərbəst düşmə təcilidir. F ağırlıq da, F ağırlıqdır. Bunları başa düşdük. İndi J konkret bir qiyməti var. Yəni J-nin Yer kürəsində qiyməti 9.81 N/kg-dır. Siz J-ni buradan tapsaz, J bərabər nəyə? F bölünsün M-ə, düzdür? Bu da bərabərdir F-in vahidi Nyuton, M-in vahidi kiloqram. Nyuton bölünsün kiloqram, görürsüz? Nyuton bölünsün kiloqramın da qiyməti var. Yer kürəsində bunun qiyməti 9.81-dir. Təxminən biz bunu təxminən məsələlərdə verir, təxminən 10 götürəcəyik, təxmini qiymət. Yəni 9.80 qəpiniz var, deyirsiz ki, 10 manatım var, təxmini bu G yer kürəsində belədir. Ayda belə deyil. İndi sizə izah edim görüm niyə ayda biz daha yüngül oluruq. Çünki bax yer kürəsində tutaq ki F ağırlıq mən ağırlıq qüvvəmi hesablamaq istəyirəm. Bərabərdir. Mənim kütləm tutaq ki 70 kq-dır və G-ni də 10 götürürəm sərbəst düşmə təzyiqinə 10-dur. Bərabərdir mənim ağırlıq qüvvəm 700 N-dur. Yəni mən hal-hazırda yer kürəsinə 700 N qüvvəni tətbiq edirəm. Siz də öz ağırlıq qüvvənizi hesablayıb bu videonun altında rəylər bölməsində yazarsınız. Kütlənizi bilirsiniz də, neçə kiloqram olduğunuzu. Bu m-dir, g-ni 10 götürəcəksiniz. Vuracaq, məsələn, 53 kiloqramsa 53-ü 10-a vuracaqsınız, 530 N. Videonu izləyin, rəylərə yazın ki, görək hesablaya bilirsizmi, ağırlıq qüvvəmizi hesablayacağıq və ayda isə bu g azdır. Məsələn, məsələn edirəm, ayda bu g-nin qiyməti 5-dir. Məsələn edirəm 5-dir. O zaman 70-i, yəni kütləmi mən 5-ə vurmaq oluram ayda. Olur 350. Görürsüz? Yer kürəsi, məsələn edirəm, ha, 5 indi dəyi günündə hərəsinin öz cədvəli var. Yer kürəsində mən 700 N qüvvə tətbiq edirəm yerə, amma ayda 350 N. Ona görə ayda daha yüngül olurum və cazibə də orada azdır, ağırlıq qüvvəsi olmadığına görə. Az olduğuna görə daha doğrusu. Sonra nədir? Ağırlıq qüvvəsi vektora simmetrik forma, formal birzin sistemdə mərkəzdən tətbiq olunur. Yəni ağırlıq qüvvəsi həmişə mərkəzə tətbiq olunur, yerin mərkəzinə doğru. Yerin mərkəzinə doğru yönəlir. Sərbəst düşmə tərzli vektorun istiqaməti düşən cismin hərəkət traektoriyasının ixtiyarı nöqtəsində yerin mərkəzinə doğru yönəlir. Yəni bu göydən atılan bu cisim bunun mərkəzindən yerin mərkəzinə doğru qüvvə yönəlir. Görürsünüz, nə boyda olur olsun, bunun mərkəzindən yerin mərkəzinə doğru qüvvə yönəlir. Və başqa sözlə desək, sərbəst düşmə tərzili, istiqamət və qravitasiya sahə intensivliyi üst-üstə düşür. Yəni, uzun sözün qısası, ağırlıq qüvvəsini əsas düsturu bilməli. F = mj. m kütlədir, j, kütlədi, j sərbəst düşmə tərzilidir, f də bizim nəyimizdir? Qüvvəmizdir. Bu da oldu bizim ağırlıq qüvvə dərsimiz. Keçdik çalışmalara. Çalışma 1. Alüminium kubun həcmi 0.5-dir. Həcm biliriki V hərfi ilə işarə olunur, bərabərdir 0.5 sıxlığı sıxlıq rho hərflə işarə olunur bərabərdir 2700 sıxlığı bu qədərdir Məncə bunu əvvəlki sonrakı dərslərdə yenə keçəcəyik Kvad həcmin ağırlıq qüvvəsi g-ni qiymətini verib onu Ağırlıq qüvvəsində də F bərabərdir m vurulsun g Biz əvvəlcə m-i tapmalıyıq sonra g-ni vuracağıq və hesablayacağıq m-i tapmaq üçün də biz bilirik ki belə bir düstur var rho bərabərdir m bölünsün V berta m bərabərdir ro v. Yəni biz m-i tapmaq üçün ro-nu v-yə vuracağıq. Deməli, burada m-i tapmaq üçün nə edəcəyik? Ro-nu v-yə vuracağıq. Yəni 0.5-i vuracaqsınız 2700-ə. Bu olacaq bizim m-in qiyməti. Ba deyirəm hesablama hissəsi sizə qalsın. 0.5-i 2700-ə vuracaqsınız. Bu olacaq m-in qiyməti. Gətirib burada da alınan cavabı, yəni m-in qiymətini vuracaqsınız j-yə. J-imiz də 10-dur. Yəni bu ədədləri belə deyir, 0.5-i 2700-ə, həmin ədədi də 10-a vuracaqsınız və cavabımızı tapmış olacaqsınız. Yəni nəyi yaza bilmirsinizsə, yenə videonun aşağısında qeyd eləyin. Təkcə mənim izahımı gözləməyin. Əgər başqa bir yoldaşlarınız izah bilirsə, yazın, bir-birimizə dəstək olaq, kömək olaq ki, hamınız dərslərinizi yaxşı oxuya biləsiniz. Yerdə astropanota təsir edən ağırlıq qüvvəsi 882 N-dur. Yazıram F ağırlıq = 882 N. Bunun J-sini bilirəm. J nə qədərdir yerdə? 9.8-dir. Tez 882-ni böləcəksiz 9.8-ə, alacaqsınız bunun m kütləsin. Çünki bayaqdan dediyim düsturlara diqqətlə baxmısınızsa, 882-ni 9.8-ə bölməlisiz ki, m-i alasınız. Bu oldu bizim m-imiz. Sonra deyir ki, ayın səthində, ayın səthində də görürsüz J-nin nə verir? 1.6 verir. Görürsüz mən bayaq dediyimdə 5 falan təxmini. Görürsüz 1.6 imiş. M-imiz var, hesablayacaqsınız da burdan 882-ni 918-ə böləcəksiniz. M-in qiymətini vuracaqsınız həmin bu ayın J-sinə, çünki ayda hesablayırıq. Və bu da olacaq sizin ayın səthində nəyimiz? Bizim ağırlıq qüvəmiz. Yupiter səthində olan 74 kq kütləli cisminə təsir edən ağırlıq qüvvəsi 1739 N-dur. Yupiter səthindən sərbəst düşmə tərzində qədərdir. Ağırlıq qüvvəsi F ağırlıq bərabərdir bu qədər m də bərabər 74-ə. Siz 1739 74-ə böləcəksiniz, fm-ə böləcəksiniz, olacaq nə bizim j mi? Sərbəst düşmə təcilimiz. Sonra 4-də də, də e, deməli, 4-də görəs başqa heç bir, bir şey vermir bizə planetin hansı planet olduğunu da demir. Planetin qravitasiya sahəsində olan kosmik gəmi ağırlıq qüvvəsinin təsiri altında 12 N özünəkilogram sərbəst düşmə təzili alır. Həmin sahənin intensivliyiyə bərabərdə elə sərbəst düşmə tərzinin özünə bərabər olacaq. Həmin sahənin intensivliyi. Sonra yer səthində astronautların kütləsi 85 qramdır. Saturn planetinin səthində bunların təsirli ağırlıq qüvvəsini təyin edin. Ağırlıq qüvvəsi nədir? F bərabərdir mJ. M-in qiyməti 85, J-nin qiyməti 11.5. Bir-birinə vuracağıq və F-in qiymətini tapmış olacağıq. Belə, bu gününü bu qədər əziz izləyicilər, videolara bəyənməyə və kanala abunə olmağı unutmayın. Bizi Instagram-dan da izləyə bilərsiniz. Suallarınızı oradan da göndərə bilərsiniz. Altdan Xətt ilm TV, Altdan Xətt Instagram səhifəmizdə dəvət göndərə bilərsiniz. Videoları paylaşın ki, sizin kimi başqa şagirdlərimiz də bu videolardan faydalanmış olsunlar. Rəylərdə də öz ürək sözlərinizi bildirməyi unutmayın. Sağ olun, növbəti video dərslərdə görüşərik.